Cənab General Polkovnik Məhərrəm Əliyev, sizə müraciət eləyən Əfqanistan, Qarabağ silahlı qüvvələrinin veteranı ehtiyatda olan Polkovnik Fəttahov Ağverdi Xanağoğludur. Cənab General, mən dəfələrlə Ali Başkomandana müraciət eləmişəm, təkliflər buyurmuşam və istəmişəm onun qəbuluna gedim. Çox təəssüflər olsun ki, nə müraciətlərimi ona çatdırmayıblar, nə qəbulunda ola bilməmişəm. Və indi də yenə də məcburiyyət qarşısında qalıb, sizə müraciət edirəm o nöqtəyə nəzərdən ki, sizin səlahiyyətiniz var ki, bugünkü gündə hərbiçilərin müraciətlərin, təkliflərin hansı bir qanunda dəyişiklikləri Ali Başkomandana çatdırasınız. Cənab General, siz bilirsiniz ki, axırcı bir dövrlərdə Nazir Salih Bayramov tərəfindən təkliflər buyurulub ki, hərbiçilərin pensiyalarında dəyişikliklər olsun. Ona görə də mən bu müraciətlə sizə məcbur oldum ki, müraciət edeyim. Siz cənab naziri çağırtdırın və ona bildirin ki, ay yoldaş nazir, sənin ümumiyyətlə konstitusiyadan xəbərin var ya yox? Sən elədiyin bu təkliflər gör qanunidir ya yox? Və kim sənə bələnsə səlahiyyətləri verib ki, sən bugünkü gündə bu güc strukturlarında bu pensionerlərə qarşı təklifləri eləyirsən. Bu günləri, əgər baxsaq, həmin Salih Bayramov kimlərindən ötəri pensionerlər görün nə qədər əziyyətlər çəkirlər həmin o məmurların üzrə. Adam pensiyaya çıxanda bir istirahət eləyər, gedər haradasa bir sanatoriyalarda, ancaq bugünkü gündə bütün pensionerlər problem həll edirlər. Məndən biri gedir, pul yığır, başlayır pul yığmağa ki, mənzil istismar, müdafiə nazirinin mənzil istismar idarəsinə hörmət eləsin ki, evini versinlər. Çünki orada prezidentin fərmanı önəm deyil. Hörmət eləməsə onun adını siyahıya sayılmayacaq. O birisi pensioner gedir, banyoların qapısını kestirir ki, mənə kredit verin, övladımın təhsil haqqını ödeyim. Halbuki bir dənə liqot yoxdur hərbiçilərə aid. Bu, görürsən, 30 illərlə qulluq eləyib, müharibə veteranıdır, özü əlildir, ancaq övladı dövlət hesabına pulsuz oxuya bilməz. O birisi pensioner qapılara düşüb pul yığır ki, təhsil nazirliyi üçün. Hətta mənə də gəlin, məndən də müraciət edib pul istəyənlər olub ki, kömək eləyim. Soruşmuşam ki, nə məsələdir? Sən demə, düzdür, bu keçmiş Misir Mərdanov vaxtı tədbiq olunan bir məsələdir təhsil nazirində ki, xaricdə oxuyan tələbələr gərək təhsil nazirində təsdiq olunmalıdır. Bu, harada belə bir şey görürsün? Uşaq xaricdə oxuyur, gəlir bura, onun diplomu apostolla təsdiq olunub, apostolla bilirsiniz ki, nə deməkdir? Həmin ölkənin təhsil nazirliyində təsdiq olunmuş bir diplomdur. Ancaq burada bizim təhsil nazirliyi deyir ki, təsdiq eləmirəm. O yoxlayır, ondan imtihan götürür. Görün, bu Rusca, mənəm Ukrayna, Moldav dilində bilir, bilmir, vaxtı-vaxtında qranitsanı keçib-keçməyib. Bu sənə nə aidiyyəti var? Hansı səbəbdən sən bunu, əgər iki dövlətin arasında beynəlxalq əlaqələr varsa, beynəlxalq sazişlər varsa, sənin heç bir ixtiyarın yoxdur ki, ona müdaxilə eləyəsən. Bunu sadəcə o vaxtlar o nöqtəyi nəzərdən eləyiblər ki, bu pul yığma söhbəti ilə. Baxın, görün təhsil naziri nə edib. O vaxtlar həmin o keçmiş prezident administrasiyası ilə də danışıblar ki, heç bir uşağı işə götürməyin, xaricdə oxuyan tələbəni diplomla işə götürməyin, təsdiq olunmayıbsa təhsil nazirində. Ki, ancaq soruşanda ki, həmin o indi nazirlərə, qurum rəhbəri, nə səbəbdən siz uşaqları işə götürmürsünüz, sizin nə ixtiyarınız var? Siz ancaq onları işə götürüb və həmin götürən vətəndaşa bildirməlisən ki, bax, biz sənin oxuduğun yerə sorğu göndəririk. Əgər o sorğu özün təsdiqləməsə, sənin sənədin saxta çıxsa, biz səni işdən azad edib və sənin sənədlərini hüquq mühafizə orqanlarına verəcəyik. Və salam. İndi baxın, görün, bunların uzbatından nə qədər insanlar buraları tərk edir. Həmin yoldaş mənə deyir ki, mən güclə övladımı saxlamışam.
Mənə övladım qayıdır, deyir, ay ata, bu hansı dövlətdə biz yaşayırıq? Biz bundan ötəri oxumuşduq. Mənə Rusiyada təklif elədilər ki, qal yenə, handa bir işlər təklif elədilər. Mən dedim, yox, vətənimə qulluq eləməliyəm. Uşağı gəlib burada əsgərliyini də çəkib. İndi uşaq görür ki, atası qapı-qapı düşüb, pul yığır ki, bunun diplomu təsdiqlənsin. Bu harda belə bir şey yox? Niyə bizim övladlar hamısı gedib xaricdə başqa ölkələrə xeyir verməlidirlər? Görün, bunların ucbatından nə qədər insanlar buraları tərk edir. Və üstəlik də onların təhsil nazirinin elədiyi bir məsələyə baxın. Deməli, vətəndaş görür ki, onun uşaq övladının təsdiqlənmir sənədi, məcbur olur məhkəməyə. İqtisadiyyat məhkəməsini verərsən, siz öz bilirsiniz ki, o qədər məsələlər var. Ən aşağısı 5-6 aydan sonra bu adamın məsələsi baxılır. Baxılandan sonra həmin o təhsil naziri o vaxtın dövründə onlar sazişə giriblər apellyasiya məhkəməsinə ki, o apellyasiya məhkəməsini ləğv eləsin, İqtisadiyyat məhkəməsini. Və o, bu da orada bir 5-6 ay vaxt çəkir. 5-6 ay bu eləyir 1 il, sonra təzədən vətəndaş aparır, Ali Məhkəməyə verir. Ali Məhkəmədə də 5-6 ay istər-istəməz qalır, çünki millərlə elə işlər var orada. Ondan sonra Ali Məhkəmə təsdiqlənir və burada olur təxminən il yarım. Və ona görə də vətəndaş məcbur olur ki, övladını işə düzəlmək üçün, yəni hər iş əgər bir gün tapılıbsa, o demək deyil ki, bir il yarım onu gözləyəcək. Və gelir qapı-qapı düşür ki, aparıb təhsil nazirliyində versin və onun diplomu təsdiqlənsin. Və belə bir məsələlər var, cənab general. Hansı ki, bugünkü gündə Sahil Babayev hərbiçilərin bu pensiyalarının təkliflərini eləyir, ora-bura fırladı. Siz o yoldaş Sahil Babayevə deyin, sən bu hərbiçilərin, yəni məhərbiçi deyəndə burada bütün güc strukturlarıdır, aiddir. Siz onların taleyini oynamayın. Sən bu hərbiçilər sənin üçün mülkü vətəndaşlar deyil ki, sən onların haqlarını tapdaladın, danışmadılar. Bu hərbiçilərin qabağını kəsən Ali Başkomandandır. Ona görə də sən istədiyin işləri burada törədmə yenə. Mən özüm, cənab general, bu qara virus yarananda özüm televizorda gördüm ki, cənab prezident necə deyir ki, heç bir narahatçılığı yoxdur, nə qədər lazımdır, biz pul köçürdücüyü və bu millətin xeyrinə, yəni sağlamlığına, ona görə də heç bir ehtiyacı yoxdur, nə qədər lazım pulca. Ancaq bu Sahil Babayev özündən fikirləşib 190 manat pul yəni insanlara verilsin. Mən başa düşmürəm, əgər bir adamın o deyir, bir yaşayış paketi deyirlər, ya üzr istəyirəm, belə bir şey var ki, 250 manat hər bir insanın aylıq donasına 250 manat düşür. Sən isə ailə üzvünü işdən məhrum edib evdə otuzdurmuşsan, o 4-5 baş ailəni saxlayır və ona 190 manat pul verirsə. Görüm, sənin özvü evdə otuzdurub, ailə öndən bir yerdir, 190 manat versəydilər, sən bunu yiyinə, içkinə, dərmanlarına verir, dolana bilərdin. Ancaq sən isə ona 190 manat. Sonra üstəlik də yaxşı, hələ 190 manat alanlara hələ şükür, heç olmasa, necə deyərlər, quru çörəklə, krantdan axan su ilə bir təhər dolanmaq olar. Ancaq nə qədər minlərlə, yüz minlərlə insanlara mesajlar göndərtdirmişsiniz ki, sizin adınıza 2 və daha artıq maşın var, hələ üstəlik onların yoldaşlarının adına da. Mən başa düşmədim, Hasandan kasıb küsubun bəyəm. Yoldaşının adına maşın ola bilər. O, sizin kimi məmurların yoldaşlarının adına 2 yox. Mən deyərdim, 12 maşın adlarına ola bilər. Sən isə göndərirsən ki, mesajda ki, ben maşını götürüb, qaynadıb, sup eləyib içəcəklər bunlar. Hələ üstəlik də göndərirsən ki, vöyünü var. O vöyün bir yoxla yine gör, bu vöyün əgər bugünkü günə kompüter sistemidir, vergilər nazirinə yoxla gör. Gör, bu böyün ödəyicisidir ya yox. Ancaq görün, nə qədər əzab əziyyət çəkdilər. Əgər sən bugünkü gündə, yoldaş nazir, əgər doğrudan da hansısa bir təkliflərlə irəli sürmək istəyirsən, özünü göstərmək istəyirsən ki, sən işləyirsənsə, bəli, bu çox gözəl şeydir. Sən ondansa get, otur, dinə, ay cənab prezident,
Onsuz da siz bu korrupsiyanın qabağını alırsınız. Bunları ne kadar da korrupsiyaya göre bu memurları tutuz, xeyri yoxdur. Hele de o elinde büdcə olan memurlar yine de bu büdcəni dağıdırlar. Gəlin hele o buruğun bir tərəfin, neft buruq bir tərəfi yöneldi uşaqlara. Bir çox neft çıxan ölkələrdə uşaq anadan olanda onların hesabına pul koyulur. Biz de heç olmasa bir 5000 dolar pul koyaq hesaba, onun faizi gelsin 18 yaşında bir müəyyən bir məbləğ olacak. 17 yaşına kimi de uşaqlara ayda 100 manat pul köçürdü. Git belə bir təkliflər irəli sür. Git təklif sür ki, ay cənab prezident, bugünkü gündə bu 11 min bir ağla batmaz bir işdir, şəhidlər üçün biz köçürdük. Hər bir səngərdə rütbəsindən asılı olmayaraq, insan fikirləşir ki, görəsən mənə bir şey olsa, ailəm necə dolanacaq? Onda geri rahatsızlıq yaranmalıdır. Ən aşağısı kimin şəhid olursa, onun rütbəsindən asılı olmayaraq, 50 min pul köçürülməlidir və əgər ata-anasına isə, bacı qardaşına o ailəsi varsa, 30 min də ora köçürülməlidir. Yox, subaydırsa, bəli, ata-anasına 30 min, təbii ki, sonra o hansısa bir aylıq pensiyaları o et, təbiidir. Gel bu təkliflərlə sən irəli sürgünə. Yoxsa sən bugünkü gündə hərbiçilərin, güc strukturlarının pensiyalarını təkliflər buyurursan, onları bəyən başa düşmədim. Şahiyə də bıraxmışsınız ki, büdcədə pul yoxdur. Bu nə deməkdir? Nədir? Büdcəni hərbiçilərin pensiyalarına doldurmaq istəyirsən? İkincisi, bu şahiyədir. Təbii ki, sənin məmurların bu bıraxdığı şahiyələrdir. Ona görə də, cənab general, mən bunu belə qiymətləndirirəm ki, bu Sahil Babayev ya doğrudan da savadsızdır, səriştəsiz bir insandır ki, əlbəttə o özü ordu xidmətində olmayıb, nə bilsin ki, xidmət eləmək nə deməkdir. Hər bir belə deyək, güc strukturlarının xidmətinin bir günü mülkünün 5 gününə bərabərdir. Və ona bugünkü gündə mən bunu belə qiymətləndirərdim ki, ya da bu 5-ci kolona xidmət eləyir ki, bütün bu güc strukturlarında dövlətə qarşı, hökumətə qarşı narazılıq olsun. Cənab general, mən sizin kim olduğunuzu çox yaxşı bilirəm. Öz sözünüzü deyən, belə bizim dildə desək, kişisiz. Sizin cənab prezidentə necə sadiq olduğunuzdan xəbərim var və ona görə də sizə müraciət elədim. Bir çox təkliflər var ki, vaxtında o çatdırılmayıb. Xahiş edərdim ki, həmin o təklifləri cənab prezidentə çatdırasınız. Baxın, bugünkü gündə hərbi rütbələr çox gülünc vəziyyətdir. Bəlkə heç bir orduda belə bir şey yoxdur. Elə rütbə var ki, o artanda 2 manat artır, elə rütbə var ki, 5 manat. Leytinantla ordu generalının arasında 55 manat fərq var. İkinci, bugünləri ərzaq pulları var. Belə keçmiş rus dilindən desək, paykaboylar. Və o da 2013-cü ildə Nazirlər Kabinetinin tərəfindən təsdiq olunmuş qərardır, ancaq indiyə kimi üzə çıxmayıb, onun artımı olmalıdır. Üçüncü, cənab general, ev məsələsi. Bugünləri mən deyərdim ki, ən korrupsioner idarə Müdafiə Nazirinin mənzil istismar idarəsidir. Əgər sən orada hörmət eləməsən, sənin adını siyahıya salmağa olmaz. Baxın, 2011-ci ildə fərman çıxıb, hansı ki 1992-ci ildə hərbi qulluğa gələnlər artıq ev almalıydılar. Hələ indiyə kimi ev almayıblar. Və zabitlərin bu dəqiqə elə şəraitdə onlara ev də verirlər ki, heç o evdə düzgün deyil yaşamaq. Tikirlər Höysanda kvadrat metrələrini baxsız çox gülün səviyyədədir. Şəxsən mən elə bir adam tanıyıram ki, yaxın bir adamımdır. Özü 5000 pul aparıb verib ki, adını siyahıya salsınlar. Verməsən qeyri-mümkündür. Mən onun adını çəkə bilmərəm, çünki onun razılığı yoxdur. Və adam tanıyıram ki, özü gelib, yanında da bir başqa bir hərbiçi gelib, onun özündən 20 il tamam olub, 5000 istəyiblər, ancaq yanındakının 2 il çatışmadığına görə
30 min pul istəyiblər ki, sənə iki otaqlı ev verici. Bir, yəni o göydəki Allah'a and olsun, yəni bu faqlar var. İki hərbiçi kollegada yoldaşlarım var, onlar bəli deyiblər ki, adımızı çəkə bilərsən, düzdür, mən ad çəkmək, əgər hansısa bir korrupsiya idarəsi, prokurorluq istəsə, onlardan da hərəsindən 10 min pul istəyiblər ki, adınızı siyahıya sal. Və bu, həmin bugünkü gündə həmin o xidmət mənzil istismar idarəsinin apardığı məsələdir. Mən ümumiyyətlə məsələ qoymuşdum ki, təkliflər buyurmuşdum ki, gəlin bu təzədən baxılsın bu məsələlərə. Bizim elə hərbiçilərimiz var ki, Sovet ordusunda qulluq eləyib 5-6 il, sonra Azərbaycan ordusuna keçid olanda onlar həmsinin 5-6 il, 10 il burada qulluq eləyəndən sonra ehtiyata buraxıblar. Nə Sovet ordusunda alıblar, nə Azərbaycan ordusunda. Yəni bu məsələyə də baxılsaydı, çox yaxşı olardı. Həmsinin, cənab general, bugünkü gündə bizim bu hərbiçilərin maaşları inandır. Ki, yəni təkliflər ki, bu maaşlar artsın. Baxın, maaşlar bugünləri çox aşağı bir səviyyədir. Hətta bir dəfə şəxsən özüm Rus kanallarının birində baxanda, bir iki ilin söhbəti olan Afrika ölkəsinin birində, hansı ki, bütün dünya ona sədəqə verir, ancaq oranın hərbisi polkovnik alır 7000 dollar. Görün, bir müqayisə edin, bu hara gedir. Ona görə də, əgər bugünləri bizim hərbiçilərin, səngərdə oturan zabitlərimizi, generallarımızın maaşlarını, deputatların maaşları ilə müqayisə eləsək, çox görün gülünc bir vəziyyətdir. 2-3 misildə deputatların maaşından aşağıdır. Hansı ki o deputatlar oturub Milli Məclisdə millətin, dövlətin, xalqın xeyrinə təklif buyurmalıdırlar, eləməlidirlər. Elə o dəqiqə çıxırlar efirə, qoyma gəldi, maskanı belə taxın, filan şeyi belə eləyin. Abalam, bu qaravirusun məsələsindən ötəri infeksionistlərimiz var. Bizim Səhiyyə Nazirliyimiz var. Bizim deputatımız var, Elşad doktor təmsil edən. Qoy onlar danışsın. Yoxsa maskanı belə tax, onu belə elə. Gedin, oturun, təkliflər buyurun, qərarlar qəbul eləyin bugünkü gündə. Büyünləri çıxırlar. Paşinyan, mən nə bilim, ingilisdən bilmədi. Paşinyan asambliyada biabır oldu. Paşinyan Ermənistanı uçurma apar. Üzü üstünə belə cəhənnəmə aparsın, daha da yaxşı, qoy aparsın da. Biz eləmədiyimizi qoy eləyir də. Elə şeylə də danışırlar ki, elə bir yanırlar Ermənistanın üçün. Abalam, gedin, oturun. Ay deputatlar, bir masa arxasında çağırın Müdafiə Nazirliyini, çağırın bizim orduda əsr generallarımız var, ordudan çıxmış generallarımız var, müharibədən çıxmış generallarımız var, Mayıs Bərxudarov kimi, Rövşən Əkbərov kimi, Kərim Vəliyev kimi, Kərəm Mustafayev kimi, Hikmət kimi, ehtiyatda olanlardan Aydəmirov kimi, Talib Məmmədov kimi, Qabil Məmmədov kimi generallarımız var. Əfqanistan Qarabağ müharibələrini keçir. Çağırın onları, oturun bir masada, deyin, ay generallar, ay nazir, biz neyini, siyasətimizi necə quraq, hansı təklifdən Ali Baş Komandana, 30 ildir biz deyirik ki, erməni sülhlə yəni torpaqlarımı versin. Adı bu mümkün olan deyil. Paşinyan istəyir ki, o birisi gəlsin, xeyri yoxdur. Biz bu günləri, bəli, hamımız başa düşürük, Ali Baş Komandan əmir eləsə ki, müharibəyə başlayaq, 2 kilometr gedməmiş, artıq bizim ordumuzun qabağında sülh məramlı, necə deyərlər, zaslon olacaq da, yəni bağlayacaqlar, keçmək olmayacaq. Bu faktdır. Çox da deyirlər ki, keçmişdə xaç yürüsü qutarıb. Xeyr, hələ xaç yürüsü hələ indi də davam edir. Bunun biz şahidiyik. Ona görə də demək lazım, fikirləşmək lazımdır, strategiyanı dəyişmək lazımdır. Bəlkə biz müharibə, partizan müharibəsi aparaq. Baxın, mübarizin gedib orada erməniləri qırandan sonra, Lələtəpə döyüşü olandan sonra nə qədər ermənilər başladılar qaçmağa. Hətta ermənilər postlar qoydu ki, ermənilər qaçmasın oradan da, o Xan kəndindən, Qarabağdan. Bəlkə mələ hansısa bir mübariz kimi vətənini sevən bir Dəlisov, lötçikimiz oturub samolyota geçsin, bir 5-6 dənə bomba bıraxsın Xan kəndinə. O birisi
mübariz kimi vətənli sevən dəlisov bir artillerimiz bütün o qıratları üzün çöğürsün Xan kəndinə. İnanın ki, ora 5-6 dənə bomba düşsə, onlar ermənilər özləri qaçacaq. Yəni, bunun bir yolun fikirləşmək lazımdır ki, biz neyini, hansı təkliflə Ali Baş Komanda, yoxsa Paşinyan bələdidir, o bir, Paşinyan sənin torpağının 20%-ını alıb, Paşinyan bələdidir. Bax, belə bir məsələlər. Cənab General, həmsinin, o deyir, o bəzi nöqsanlardan danışanda gərək biz müsbət cəhətlərini də vurğulayaq. Mən özüm bir neçə gün bundan qabaq hospitalda müalicədən çıxmışam. Çox şükürlər olsun ki, o günkü gündə o hospitalda dəyişikliklər olandan sonra komandanlıq tərəfindən orada olandan sonra hospitalda artıq qabaq müalicəmizi biz eləyəndə öz cibimizdən dərmanlar alırdıq. Təminat çox zəif idi, evdən yemək gətirirdilər. Ancaq indi baxın, həm təminat yüksək səviyyədədir, həm müalicə, hanında bir müalicələr olur, yəni orada rütbəsindən asılı olmaz kim müalicə olunursa, yüksək səviyyədə. Poliklinikanın özündə qabaq dərmanlar ala bilmirdin, indi sənə lazımı olan dərmanları verirlər. Çox yüksək səviyyədədir. Orada bizim həkimlər çox bacarıqlı, yüksək səviyyədə həkimlərimiz var. Bizim mülki həkimlərimiz, mesestralarımız var ki, hərbiçi həkimlərlə, mesestralarla yanbayan qulluq edirlər, həyəcan siqnalarında gəlirlər. Hətta mən deyərdim ki, o mülkülərin statusunu qaldırmaq, maaşlarını qaldırmaq lazımdır. Yəni, bunu da qiymətləndirmək mümkün də lazımdır. Və axırda, cənab general, mən əminəm ki, siz mənim bütün müraciətimi Ali Baş Komandana çatdırdı. Əgər Ali Baş Komandan bu müraciətə qulaq asırsa, mən hələ onun özünə hələ bir sözümü, müraciətimi eləyərdim. Cənab Prezident, həmişə fikirləşirdim ki, çox təəssüflər olsun ki, Azərbaycanda siyasət, kadr siyasəti, qohumçuluq, yerlibazlıq, tanışlıq üzərində qurulub. Ancaq indi başa düşdüm ki, bu nəyə görə, bu kimlər tərəfindən olub? Bu elə həmin o 5-ci kolonun yəni apardığı siyasət nəticəsində, yəni olanın elədiyi bu məqsələlər onun üstündə qurulub ki, hamı bir-biri ilə, necə deyir, əlaqədar olsun, bir-biri ilə sazişdə olsun. Həmin o 5-ci kolonun. Baxın, axırıncı o toyla bunu özün göstərdi. Məgər o toy yeyisləri, toyu təşkil eləyən, toya Siyavuş Novruz kimi, o ambusman kimi gedənlər, onlar bilmirdilər ki, bu toyu çəkilib göstərəcəklər. Çox yaxşı bilirdilər. Sadəcə onlar bir məqam axtarırdılar ki, bir mesaj göndərsinlər. Sizə və xalqa onlar mesaj göndərdilər ki, günlər biz prezidenti tanımırıq, biz bu hökuməti tanımırıq. Biz bu xalqı tanımırıq, bizim öz liderimiz var. Və görün, hətta onu göstərdilər ki, baxın, görürsünüz ki, bütün rayonlarda hər hansı bir yas mərasimi olur, hər hansı bir mənəm şadlıq mərasimi olur. O dəqiqə icra hakimiyyəti və polis rəisi gəlib həmin mərasimi dağıdırlar. Ancaq görürsünüz ki, bu mərasimi nə icra hakimiyyəti, nə prokuror, nə polis rəisi gəlib dağıda bilmədi. Yəni, bizim hökmümüz bütün hökmlərdən, prezidentin hökmündən üstündür. Çox təəssüflər olsun ki, həmin o icra hakimiyyətindən polis rəisi də onları üstün tutdu. Mənim müdafiə nazirinin adından danışmağa heç bir səlahiyyətim yoxdur. Ancaq mən əminəm ki, o mənim dediklərimi həmrəy olar. Silahlı qüvvələr, qoy sırğa qalsın o həmin o 5-ci kolonun qulağında. Silahlı qüvvələr Ali Baş Komandanın yanındadır.